Xətai rayonu 261 nömrəli məktəb-liseyin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzu ilə tanış olaq. Əvvəlcə bir videonu izləyək. Diqqətlə izləyək ki, bugün nədən danışacağımızı, hansı mövzudan bəhs edəcəyimizi özümüz açıqlayaq. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən azərbaycanlıyam. Videonu diqqətlə izlədinizsə, Ulu Öndər Heydər Əliyevin möhtəşəm çıxışını heyranlıqla seyr etdiniz. Belə bir sual yaranır. Bu cür savadlı danışma bacarığı, öz düşüncələrini, hisslərini ifadə etmə bacarığı dövlət xadimlərində necə formalaşır? Gözəl nit bacarığının mənbəyi nədir görəsən? Elə bu gündə biz bu suallara cavab tapmağa çalışacağıq. Biz evdə, ailə üzvlərimizlə, məktəbdə, müəllim və sinif yoldaşlarımızla ünsiyyətdə oluruq. Başqalarından məlumat alırıq, öz hiss və düşüncələrimizi onlara çatdırırıq. Ünsiyyət nitq vasitəsi ilə baş verir. Biz başqalarını dinləyirik, onların yazdıqlarını oxuyuruq, öz fikirlərimizi yazmaqla və danışmaqla ifadə edirik. Beləliklə, ünsiyyət zamanı 4 nitq bacarığından istifadə olunur. Dinləmə, danışma, oxu, yazı. Dinləmək və oxu bacarıqları başqalarını anlamaq, məlumat almaq üçündür. Danışmaq və yazmaq bacarığı bildiklərimizi və düşündüklərimizi başqalarına anlatmaq üçündür. Dinləyərkən və danışarkən istifadə etdiyimiz söz və cümlələr səslərlə ifadə olunur. Ona görə də dinləmə və danışma şifahi nitq bacarıqlarına aiddir. Hərflərlə ifadə olunmuş mətnləri oxuyuruq və yazırıq. Odur ki, yazı və oxu bacarıqları yazılı nitqə aid edilir. Biliklərimizin bir çoxunu dinləməklə əldə edirik. Məktəbdə müəllim və sinif yoldaşlarımızı dinləyir, evdə ailə üzvlərimizə qulaq asır, televiziya və radionu dinləməklə məlumatlar əldə edirik. Deməli, nə qədər yaxşı dinləyici olsaq, biliyimiz də bir o qədər artar. İndi isə mətni dinləmə qaydaları ilə tanış olaq. Fikrimizi kənara yayındırmamalıyıq. Danışanın sözünü kəsməməli, onun diqqətini yayındıracaq hərəkətlərə yol verməməliyik. Dinlədiklərimizi təsəvvürümüzdə canlandırmalıyıq. Anlamadığımız söz və fikir olarsa, onu qeyd etməli, imkan düşən kimi mənasını soruşmalıyıq. Gəlin, yaxşı dinləyici olmağın faydalarını sadalayaq. Danışanın hörmətini qazanmış oluruq. Dinlədiklərimiz yadımızda yaxşı qalır. Biliyimizi və dünya görüşümüzü artırmış olarıq. Danışma və yazı bacarıqlarımız da inkişaf edir. Çünki dinlədikdən sonra danışmaq və yazmaqla mətni anladığımızı nümayiş etdirməli oluruq. Danışma bildiklərimizi, düşündüklərimizi, hiss və bacarıqlarımızı başqalarına anlatmaq üçündür. Biz gün ərzində salamlaşırıq, sağollaşırıq, arzu istək bildiririk, təbrik edirik. Bu zaman biz nitq etiketlərində istifadə edirik. Bəzən dərslərdə, məktəb tədbirlərində bir çox çıxışlar edirik. Mövzu ilə bağlı çıxışlara hazırlaşmaq lazım gəlir. Gəlin danışma qaydaları ilə tanış olaq.
Dinləyənlərin rahat eşidə biləcəyi səslə danışmalıyıq. Sözləri yerli yerində işlətməyi bacarmalıyıq. Dinləyənlərin gözlərinə baxmalıyıq. Yeri gəldikdə mimika və jestlərdən istifadə etməliyik. Hisslərimizi daha yaxşı anlatmaq üçün səs tonumuzdan istifadə etməliyik. Müəyyən mövzuda danışarkən mövzudan kənara çıxmamalıyıq. İndi isə mövzu ilə bağlı danışma yollarını açıqlayaq. Verilmiş mövzu ilə bağlı çox məlumatlar toplamalıyıq. Bu məlumatlara öz düşüncələrimizi əlavə etməliyik. Mövzu ilə bağlı istənilən suala hazır olmalıyıq. Nitqimizə necə başlayacağımızı və bitirəcəyimizi dəqiq bilməliyik. Danışarkən mövzudan kənara çıxmamalıyıq. Yaxşı olar ki, nitqimizin əsas hissələrini qısa şəkildə bir kağıza yazıb, əlimizdə hazır tutaq. İndi isə danışma ilə bağlı bir çox terminlərə nəzər salaq. Məruzə, müəyyən mövzu ilə bağlı söylənilən nitq deməkdir. Debat, dəqiq qaydaları olan mübahisə deməkdir. Debatın əsas qaydaları bunlardır. Danışanın sözünü kəsməmək, verilmiş vaxt ərzində fikri söyləyib tamamlamaq, güclü dəlillərlə fikrini əsaslandırmaq. Odur ki, bu qaydalara riayət etsək, dinləmə, danışma, bir sözlə savadlı ünsiyyət bacarıqlarına nail ola bilərik. Diqqətinizə görə təşəkkürlər. Thank you.